Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Azərbaycan dilinin sonuncu orfoqrafiya lüğətinin hörümçək sözünün çıxarıldığı və spider kəlməsi ilə əvəz olunduğu iddia edilir. Bu barədə Facebookda tanınmış jurnalist Qulu Məhərrəmli məlumat paylaşıb. Mövzu ilə bağlı Yeni Sabah azı danışan Azərbaycan dilinin orfoqrafiya lüğətinin məsul redaktoru, filologiya elmləri doktoru Professor İsmail Məmmədli bunun doğru olmadığını deyib. O, hörümçək sözünün yanlışlıqla lüğətə daxil edilmədiyini vurguluyor. Hörümçək sözü lüğətdən çıxarılmayıb, sadəcə diqqətsizlikdən lüğətə daxil edilməyib. Spider sözünü hörümçəyin əvəz edici kimi kitaba daxil edilməsini düşünənlər yanılırlar. Bu, texniki termindir. Terminlərin içərisində belə sözlərə tez-tez rast gəlinir. Yəni, bəzən mənası məlum sözlər yeni termin kimi lüğətə daxil edilir. Orfoqrafiya lüğətində hörümçəyə bənzər hörümçəyə oxşar sözləri var, hörümçək sözü yaddan çıxıb kitaba daxil edilməyib. Dünəndən bəri müzakirələr gedir, hamıya da eyni sözü deyirəm. Sözdür də adamın yadından çıxa bilər. İsmail Məmmədli lüğətdə göyqurşağı sözünün yoxluğuna da münasibət bildirib. Göyqurşağı sözü ola bilsin ki, ayrı yazılır, ona görə lüğətə daxil edilməyib. Adətən bitişik yazılan sözlər lüğətə daxil edilir. Söz birləşmələri isə orfoqrafiya lüğətində verilmir.